Salam əziz seçicilərim. Mən Əliyev Afşin Böyükağa oğlu Mistanlı 74 saylı Lənkəran kənd seçki dairəsindən Azərbaycan Respublikası Milli Məclisinə deputatlığa namizədəm. İlk öncə öz haqqımda qısa məlumat vermək istəyirəm. Mən 1977-ci ildə noyabrın 16-sında Lənkəran rayonunun Ləş kəndində ziyalı ailəsinə dünyaya gəlmişəm. Ali təhsilliyəm, 3 övladım var. Ondan əlavə mən yaradıcılıq işləri ilə məşğulam. 5 kitabın 200-dən çox elmi publisistik məqalənin müəllifiyəm. 9 fevral 2020-ci ildə parlamentə növbədənkənar seçkilərdə öz layiqli namizədini seçməyi tövsiyə edirəm. Gələcəyiniz və xoş rivahınız üçün səs verin.